vaxtınız xeyir. Bugün sizinlə dietik bir kokteyl hazırlayırıq. Bunun üçün bizə bir banka lazımdır. Bu kokteyli özünüzlə işə də apara bilərsiniz. Əgər işləyirsinizsə və ya evdəsinizsə bunu 1 litr hazırlayıb gün ərzində içə bilərsiniz. Və gəlin başlayaq. Bizə bunun üçün nə lazımdır? Kofe, qəhvə, bal, qatıq və su. Daha heç bir şeyə ehtiyacımız yoxdur. Bir çay qaşığı qəhvə götürürük. Əgər 1 litri hazırlayırsınızsa, 2 çay qaşığı qəhvə götürəcəksiniz. Mən, baxın, qaşığı sirkələyirsiniz, üstündəki artığı tökülür. Boşaldırıq bankaya. Və ya sürahiyə, indi nəyimiz varsa. Və üzərinə 200 ml suyunu əlavə edirəm. Şirin xoşlayırsa, lap itirli bankadır. Ağzını örtün. Və tam qəhvə qarışana qədər qarışdırırıq bunu. Yağsız qatıq alırsınız və onu yaxşıca topalarından azad edirsiniz ki, içində yumruları olmasın. Tamamilə topalardan azad olandan sonra bu qatığı da əlavə edirik qəhvənin üstünə. Qəhvəmiz soyuq olmalıdır, isti olmalı deyil. Mən də hələ iqlıqdır, biraz gözləyək. İndi yaxşıca qarışdırırıq və kokteylimiz hazırdır. Bu kokteyldən daha səmərəli necə istifadə eləmək olar? Həftə 2-1 gün təkcə bu kokteyl ilə qarnınızı doydura bilərsiniz. Onda dietanız daha səmərəli olar. Və ya gün ərzində bir dəfə içə bilərsiniz. Yəni, hər hansı bir yeməyinizi bir dəfə bununla əlavə əvəz eləyə bilərsiniz. Və yanınızda olsun, özünüzü saxlaya bilmirsiniz, yemək istəyirsiniz. Onda bir qurtum içə bilərsiniz. Yəni, üç cürə istifadə eləmək olar. Ən faydalısı isə, belə deyək, o, deməli, bütün günü bir litr içməkdir. Bunun üzərinə su da əlavə eləmək olar. Yəni, qalan ərzaqları artırmadan təkcə su, suyunuz da qaynanmış, soyunmuş su olmalıdır. Məndən bu qədər. Hazırlayın, için videonu mütləq paylaşın. Çünki həqiqətən də çox faydasını görmüşəm. Mən özüm istifadə elədiyim üçün sizə də bunu məsləhət gördüm. Əvvəlcə, bəlkə də tam xoşunuza gəlməsin, amma ki, həqiqətən də bu işləyir. Hələlik bu qədər. Video axıra qədər baxdığınız üçün təşəkkür edirəm. Sağ olun, sağ olun, qalın. Diyetiniz xeyirli olsun.